ki, Əli Bayramlıdan mənə məlumat verdilər. Bizim Əli Bayramlı şəhər təşkilatının sədri ki, orada bir dənə keçmiş icra başçısı olub qadındır. Orada indi nə at oynadır? Bu kimdir bu adamlar? Bunlara kim bu səlahiyyəti veribdir? Yaxşı, bunu görən mi yoxdur? Və yaxud da ki, bəzi məmurlar şəhərlərdə elə bir villalar tikirlər ki, bunu camaat görür. Ziyəliyevin bugünkü məhkəmə prosesindən bağlı nə deyə bilərsiniz? Ziyəliyevin Cinayət Məcəlləsinin 306.2-ci maddəsi ilə təqsirləndirməsi ilə bağlı bugün yekun məhkəmə iclası keçirildi və Cinayət Məcəlləsinin 306.2-ci maddəsi ilə təqsirli bilinməsinə dair hökm çıxarıldı. Təyin olmuş cəza 1 il 6 ay rəhbər və yerini özünü idarə etmə orqanlarında rəhbər vəzifə tutma ilə bağlı deməli əlavə cəza verildi. Eyni zamanda da 3 il azadlığın məhdudlaşdırılması cəzası verildi. Bəs belə deyək, cəzadan ümumiyyətlə müttəhəm və yaxud da özünüz müdafiə tərəfi olaraq razısınızmı? Qəti cəza deməli biz ümumiyyətlə itham hökmünün çıxarılmasının tərəfdarı deyildik bu məsələ ilə bağlı və Cinayət Prosessual Məcəlləsinə müvafiq olaraq biz 20 gün ərzində apellyasiya şikayətimizi verib bəraət verici əsaslarla hökm çıxarılmasını apellyasiya məhkəməsindən xahiş eləyəcəyik. Bəs bir şey soruşum. Ümumiyyətlə o söz gedən 17.300 manatla bağlı məhkəmə hansı qətnamə qəbul elədi yoxsa? Yox, 17.300 manatla bağlı belə itham ona görə verilmişdi ki, 17.300 manatı ödəmir ona görə, amma biz ondan razı deyilik ki, 17.300 manatı Ziya Əliyev ödəməli deyil. Təyin olmuş cəza azadlığın məhdudlaşdırılması cəzasıdır. 17.300 ilə bağlı cəza təyin olunmuyor. Bunun dəxli yoxdur. Yani. Yox, 17.300 ilə bağlı elə itham hökmü çıxarıldı. Biz də ondan narazıyıq ki, 17.300-ün bərəkətli MMC-yə aidiyyatı var, Ziya Əliyevə yox. Hazırda da Ziya Əliyev 2016-cı ildən həmin müəssisənin direktoru deyil. Ziya bəy, bax, bugün Şirvan Şəhər Məhkəməsinin qərarla razısızmı, yəni sizlə bağlı verdiyi hökm? Yox, mən məhkəmədə çıxışımda bildirdim ki, 306.2-ci maddəsi ilə olan cinayət işin mənə heç bir aidiyyatı yoxdur. Çünki MMC bağlanıb 2010-cu ildə, məhkəmə qərarı çıxıb 2013-cü ildə. Mən də dəfələrlə icra şöbəsinə getmişəm, demişəm, avadanlıqlar qarıb orada, icranı da düzələməyiblər icra şöbəsi. Yönəldin icraya, yönətməyiblər, qərəzlidir. Qərəzli protokol tərtib eləyib icra şöbəsi, Yasin Ədilov. Yəni ki, mən özümü təqsirli bilmirəm. Bunun bir sübutu da olardı ki, ittiham haqqında adı qeyd olmuş şahid gəlir ifadə verir burada. Burada, məhkəmədə, bəli. O, məhkəmə deyir, danışanmır, deyir, heç nə bilmir. Deyir, nətən heç nə bilmirsən ki, 3 vərəqli ifadə vermişsən istintaq idarəsində. Bu özə absurd bir şey olduğunu göstərir və qərəzli olduğunu göstərir. İstəyir istintaq idarəsi olsun, istəyir burada olsun. Mən qəbul eləmirəm, bəraətimi tələb eləyəcəm. Bəs apellyasiya məhkəməsi biləsinizmi 20 gün müddətində? İnşallah. Allah qismini, acil aksiyası elan eləmişəm mən. Ölməsəm verəcəm, ölsəm indi siz verərsiniz də. İndi davam eləyir mi acil aksiyası? Hə? Davam eləyir. Hələ davam eləyir. Nə vaxta kimi? Nə bilim. Gödür də ağız oyna. Hələ ki, salamatın. Yox, apellyasiya məhkəməsinə qədər, yoxsa apellyasiya məhkəməsi qədər? 20 gün müddətində olacaq. İndi 20 gün saxqalacamsa verəcəm, qalmayacamsa ölənə kimi gedir də, deymişəm də. Ya mənim səsimi eşitməlidir, ya da ölənə kimi acil aksiyası elan eləmişəm. Ölkədə özünüz bildiyinizə qədər müəyyən qədər hüquq müdafiə təşkilatları var və bugünə qədər də siz dəfələrlə internet vasitəsilə müraciətlər eləmişsiniz. Ancaq hüquq müdafiə təşkilatları heç bir müraciətinizə baxmayıbdır. Bununla bağlı nə deyə bilərsiniz? Mən yenə də hüquq müdafiə təşkilatlarına səslənirəm. Bu haqsızlığa son qoymaq üçün kömək olsunlar, yardım olsunlar. Yəni ki, mən öz günahsızlığımı üzə çıxardım. Mənimlə bağlı nə qədər insanlar var beləncək. Yəni, biz sübut eləyək ki, sadə vətəndaş öz günahsızlığını sübut eləyə bilər. O yüzdən də xahiş edirəm, kömək olsunlar, gəlsinlər, bu işləri araşdırsınlar. Lazım olan qədər də sənədləşmə işlərimiz var, sənədlərimiz var, təqdim də eləyə bilərik. Bəs belə deyək də, bu regionlar üzrə, bax bu Şirvan regionu üzrə hüquq müdafiə təşkilatları varmı? Ya Ombudsman deyək, Ombudsman aparatının müəyyən bir Ombudsman, mərkəzi? Yox, görməmişəm. Ombudsman yaşdaşıb, iş görmürdü. Onsa da bunu hamı bilir. Yəni, prezidentdən xahiş edirəm ki, onu dəyişsin, heç olmasa bizə baxan olsun. Şikayətlərimizə qulaq asan olsun. Ümumiyyətlə, bax, hüquq müdafiə təşkilatları ki, var Bakıda fəaliyyət göstərir bir neçəsi. Bunlar əsasən siyasi və ya siyasi məhbusların müdafiəsi ilə bağlı tədbirlər görür. Regionlarda vətəndaşların, yəni istər sahibkarların, istər vətəndaşların hüquqları bu və ya digər şəkildə pozulur. Onlar sizə hansısa bir dəstək göstərə bilərlərmi? İstəsələr göstərərlər, maraqlansalar, yəni ki, göstərə bilərlər, nöş göstərmirlər ki.
Amma mən hələ indiyə kimi elə bir şey işitməmişəm. Amma xaricdən gələn o söhbətlər var, ora qaçırlar ki, Avropalara şikayət edirlər. Yəni, ölkə daxili problemlərlə maraqlanan yoxdur. Sırf xaricin xaricin tələbinə uyğun hərəkətlər edir. Xarici birinci gün maraqlandırır ki, sahibkar Azərbaycanda ölür, sahibkara sədaqət zülüm eləyir, ya damət zülüm eləyir. Xaric maraqlıdır bizim dövlətçiliyimizlə, hökumətlə maraqlıdır, çoxların əməllərlə maraqlıdır, onda olanı görədir. Biz dostu burada zülüm çəkirik də, sədaqət və damətin əlindən zülüm çəkirik də. Ya siz də istəyirsiniz ki, onlar hüquq-müdafiə təşkilatları vətəndaşlarla da işləsin? Mən də istəyirəm ki, hüquq-müdafiə təşkilatları vətəndaşlarla da işləsin, vətəndaşlara da öz yardımını göstərsin, heç problemlərimiz xaricdən çölə çıxartmağa ehtiyac olmaz, çünki yerində həll oluna bilər.